Şəhid jurnalistlərin ailələrinə ev verildi. 22 iyul Milli Mətbuat Günü münasibəti ilə Prezident İlham Əliyev şəhid jurnalistlər Məhərrəm İbrahimov və Siraj Abuşovun ailələrinə mənzil hədiyə edib. Siraj Abuşovun yaxınları bildiriblər ki, bu xəbəri onlara Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev çatdırıb. Evdə oturmuşduq, dedilər, nazir gəlir. Qapı döyüldü, girdilər içəri. Baş sağlığınıza döyüldü, çox sağ olsun, əziyyət çəkib gəlmişdi. Çıxışlarında bildiği için Cənab Prezident İlham Əliyev ev verib şəhidimizə. Siraj Abuşovu köçətdiyi işlərinə görə. Sahil Babayev Sumqayıt şəhərində yerləşən mənzilin sənədlərini, şəhid ailəsi vəsiqəsini və sosial ödəniş kartını ailəyə təqdim edib. Təqdim elədi evin o dilin zadın. Ciddi Cənab Prezidentin oldu. Öz minnətdarımı bildirəm şəhid atası üçün. Çox sağ olsun, qayğılarına görə. Ailə üzvləri bildirirlər ki, Siraj 4 yaşındaykən Qubadlını tərk edib və hər zaman yurt həsrəti ilə yaşayıb. Birinci sinifdə oxuyurdu, soruşdu ki, ana, o dağın başına çıxsam, Qubadlı görsənə, dedim, hə, Sumqayıta getmişdim şəhərinə. Gəldim, gördüm, Siraj yoxdur evdə. Qonşunun uşaqların yox gedib dağın başına, kanala deyib, suburda dağ var arxada, ora baxım, görüm, Qubadlı görsənə, Şirzadına deyib. Qayıtdı gəldi, dedi, ana, yalan danışırsan, o dağın başına çıxdıq, Qubadlı görsənmədi. İşğal altındakı torpaqlar azad edildikdən sonra Siraj Abuşov ata-baba yurdunu ziyarət edib. Şükürlər olsun, bugün Qubadlı azaddı. Siraj getdi, gördü babasının, nənəsinin məzarını ziyarət elədi. Düzdür, kafir ermənilər dağıtmışdı məzarları, evləri. Getdi dayısının doğulduğu evə bayraq saçdı, şəklin astı. Amma çox təəssüf ki, Qubadlıda yaşamaq Siraja qismət olmadı. Xatırladaq ki, Dövlət İnformasiya Agentliyinin əməkdaşı Məhərrəm İbrahimov və Azərbaycan Televiziyasının operatoru Siraj Abuşov iyunun 4-də Kəlbəcərdə mina partlaması nəticəsində şəhid olmuşdular.